Birinci nədir? Baxın, mən dünyada gedən prosesləri və mənim ölkəm, millətim, dövlətimin durumunu hər gün incələyən bir insanım. Və təbii ki, öncə bir vətəndaş kimi, ikincisi akademiyanın bir əməkdaşı kimi. Mən borçluyam bütün bunlara cavab verməyə və ölkəmi, dövlətimi, millətimi müdafiə etməyə. Mən baxıram ki, bütün dünyada erməni soyqırımı tanınmaqdadır. Mən baxıram ki, Azərbaycan köşəyə sığışdırılmaqdadır. Təsəvvür eləyin Avropa, Amerika, Vatikan kilsəsi. Dünyanın bütün ölkələri erməni soyqırımı tanıyır. Tanımaqla əslində Qarabağın ermənilər tərəfindən işğalına siyasi hüquqi dəstək verir. Belə bir dönəmdə Azərbaycan iki cəbhədə vuruşmalıdır. Birinci cəbhə ordudursa, ikinci cəbhə elmdir. Azərbaycan alimi o qədər güclü olmalıdır. Azərbaycan alimi bütün Avropanı, bütün Amerikanı gəzməlidir. Konferanslar təşkil etməlidir. Bütün dünya qarşısında çıxışlar eləyərək bizim torpaqlarımızın işğal olunması haqqında dünyanı inandırmalıdır. Amma bu cür alimlə dünyanı, bu cür elmə, bu cür münasibətlə və belə alim yetişdirməklə dünyada bu işi görmək mümkün olmayacaq. Olmadıqsa biz dövlət millət olaraq məğlub durumda qalacaq. Və mən baxıram ki, dövlət alimi yetişdirmək üçün heç bir qayğısı yoxdur. Əksinə, günü-gündən elm sayəsi çökür. Mənim məktubumda bəlkə mən öz fərdi sorunlarımı qaldırmışam. Amma akademi alimlərinin əksəriyyəti 90% bu sorunları yaşayır. Əslində, mən özümün simamda onların problemlərini qaldırmışam. Akademi alimlərinin simasında cəmiyyətin problemlərini qaldırmışam. Baxın, Elmlər Akademiyasında çoxlu elmlər doktorları var. Siz onların Azərbaycan dövlətinin, cəmiyyətinin həyatında bir söz sahibi olduğunu görmüsünüzmü? Belə elmlər doktoru yetişdirmək olarmı? Elmlər doktoru yeri gələndə prezidentinə dur deyib bacarmalıdır. Parlamentə səhv edirsən deməyi bacarmalıdır. Parlamentə gedib millət vəkillərinin qarşısına çıxıb, ölkəni uçuruma apardıqlarını, yanlış etişlərini deməyi bacarmalıdır. Siz heç indiyə qədər Azərbaycanda belə bir presedent gördünüzmü, belə bir fakt görmüsünüzmü? Lal, kar, kör elmlər doktorları kimə lazımdır? Elmlər Akademiyasında yanlış bir ənənəvi standart formalaşıb. Səhər saat 10-dan işə gəlməliyik, axşam saat 10-da oradan çıxmalıyıq, ildə bir 5 məqalə yazmalıyıq. Mümkün olsa bir kitab. Birincisi, akademiya tətildədir. Hamı tətildədir. Ona görə mənə yaxşı və ya pis münasibətin olduğunu mən görmürəm. Amma əminəm ki, mənim bu müraciətimi akademiya işçiləri oxuyublar. Birincisi, bütün akademiya işçilərini mənə dəstək verməyə çağırıram. Biz akademiya işçiləri birləşərək, prezidentlə, dövlətlə birləşərək islahatları bircə aparmalıyıq. Bizim rəyimiz də nəzər alınmalıdır. İkincisi, akademiyanın rəhbərliyinin mənə münasibəti niyə pis olsun ki? Mən cinayət etməmişəm, dövlət çevrilişinə çağırış etməmişəm, siyasi çağırış etməmişəm. Mən bir əməkdaş kimi, bir vətəndaş kimi mövcud olan problemləri ortalığa qoymuşam və həyəcan təbiri çalmışam ki, cənab prezident, bu problemlər var, bəlkə sizə doğru məlumat vermirlər, bəlkə sizin xəbəriniz yoxdur. Amma siz prezidentsiniz və cavabdeh sizsiniz, siz bu məsələləri düzəltməlisiniz. Alim o demək deyil ki, akademiyanın divarları arasında yatasam. 5 məqalə yazasan, bir kitab yazasan, işini bitmiş hesab eləyəsən. Yox, mən alimlərimizin çox qorxaq olduğunu görürəm. O qədər qorxaqdılar. Mən akademiya alimlərinin 90%-ini lal, kar, kör hesab edirəm bugün. Lal, kar, kör və cəmiyyətdən təcrid olunmuş. Ona görə ki, o alim yaxşı bilir ki, o cəmiyyətin problemlərini qaldıranda işdən atılacaq. Aldığı o 200 manatdan məhrum olacaq. Mən bunu qaldırmışamsa, mən risk etmişəm. Bilirsiniz, mən risk etdiyimi fərqindəyəm. Sabah məni işdən çıxarsalar, mən nə edəcəm? Və mənim kariyerama son qoyulmurmu? Mən riskə getməmişəm mi?
mən bu yazını yazanda əslində öz həyatımı riskə qoymuşam. Amma nə qədər ki mən təkəm, heç bir iş alınmayacaq. Amma hamı birləşsə, onda mən deyərəm ki, biz nəyəsə nail ola bilərik.